Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İn tectenibu kabaire ma tunhavna anhu nukaffir ankum seyyatikum ve nudkhilukum mudhalan karima. Sadakallahul aliyyul azim. Çox əziz və dəyərli bizi eşidən hər kəs, istəyirəm silsilə Quranda qadağan olunmuş günahlar barəsində siz əzizlərə bacardığım miqdarda söhbətlər eləyim. Allahın köməyi ilə. Mən oxuduğum bu surə 4-cü surədir, Nisa surəsi, 31-ci ayədir. Mütəala Allah buyurur, əgər sizə qadağan olunmuş böyük günahlardan çəkinsəniz, biz sizin kiçik günahlarınızı silərik və sizi şərəfli bir yerə daxil edərik. Yəni, cənnətə daxil edərik, yəni sizi bağışlayarıq. Günahların böyük və kiçik adlandırılmaları onların fərdi və ya ictimai fəsadlarına görədir. Amma əslində Allaha itaatsizlik olması baxımından götürdükdə bütün günahlar elə böyükdür. Əli əleyhissalam buyurur ki, onu kiçik bilib edilən günah kimin hüzurundədir gör. Ona görə böyük günahdır elə o. Ancaq bu ayəyə əsasən Allah özü buyurur ki, siz böyük günahlardan çəkinsəniz, kiçik günahlarınızı bağışlayarıq. Belə əldə etmək olur ki, günahlar hədislərimizdə də var, bölünüb böyük və kiçik. Ümumiyyətlə, günah anlayışı nədir? Əzizlər, Allahın qadağa etdiyi bir əməli etmək və ya vacib buyurduğunu tərk etmək günah sayılır. Bir daha siz əzizlərə çatdırım. Allah Taala qadağan edir bir əməli, onu sən edirsən. Vacib buyurduğu bir əməli sən tərk edirsən. Bax, bu günah adlanır. Allah Təbarək və Təala eyni zamanda Əhzab surəsinin 36-cı ayəsində də buyurur, Bismillahirrahmanirrahim, və mə kana li muminin və la muminati İza qazallahu və rasuluh əmrən ən yəkuna lahumul xiyarətu min əmrihi və mən yəəssillaha və rasulah fəqəd zəllə zəlalın mubina. Yəni, Allah və Peyğəmbəri bir işi hökm etdiği zaman heç bir mömin kişiyə və mömin qadına, yəni öz işlərində başqa yolu seçmək, öz ixtiyarları ilə ayrı-ayrı cür hərəkət etmək yaraşmaz. Allah və onun Peyğəmbərinə asi olan kəs şübhəsiz haqq yoldan azır, açıq, aydın yolunu sapmış olur. Yəni azmış olur. Peyğəmbər və Allah Taala deyir, mömin ya kişi ya möminə qadın başqa yolu seçirlər öz ixtiyarları ilə. Buyurub bu hərəkəti etmək olmaz.
Allahın buyurduğuna qarşı asi olmaq olmaz. Kim bunu etsə açıq-aşkar azmışdır. Bizim İslam dinində günahlar iki qismə bölünübdür. Var böyük günahlar, kəbair, var kiçik günahlar, səğair. Böyük günahlar ki sayıblar 7-dən üzü yuxarı 70-ə qədər sayıblar, hədislərimizdə var və kiçik günahlar da vardır. Böyük günah, kəbair günah, əgər Quran ona qadağa qoyur ki, bu olmaz, insan onu ancam verirsə, mütləq cəhənnəm azabına tuş gələr, Allah eləməsin. Və Allahın qəzəbinə gələr. Və Allah eləməsin, o lənətlənə bilər. O əməlləri etdiyi üçün axirət cəzasına düşər. Yəni, bir sadalacağım, bu günahlarla insan tövbə edib, yəni etməsə, gecikdirsə, axirətə köçsə, həmin Allahın qəzəbi, Allahın lənəti, cəhənnəm azabı onu mütləq öz ağuşuna alar. İmam Cəfər Sadiq əleyhissalamdan hədis var. Allahın cəhənnəmlə hədələdiyi hər bir günah böyük günahdır. Bu Usul-i Kafi kitabındadır. Yəni Allah bugün orada deyir, məsəl üçün, şərab haramdır. Bundan əl çəkin. Orada qeybət haramdır. Tərəzidə, çəkidə, ölçüdə aldatmaq haramdır. Zülm, faiz və s. ki, bir inşallah onlardan danışacağım. İmam Cəfər Sadıq buyurur, bu Quranda var, deməli, hansını ki, cəhənnəmlə Allah hədələyir, o özü böyük günahdır. Gərək insan ondan əl çəkər. Ərz etdim siz əzizlərə, Allah Teala orada buyurdu ki, bizə, əgər siz böyük günahlardan çəkinsəniz, sizi kiçik günahlarınızın üstünü biz neynəcəyik, örtəcəyik. Hədislərdə, yəni Qurana əsasən və hədislərdə cəhənnəm, lənət, qəzəb və ağır cəza ilə hədələnən günahlar 70 dənə siyahidir ki, İslam alimləri tərəfindən qeyd olunubdur. Birincisi Allaha şərik qoşmaqdır, yəni şirkdir. İkincisi Allahın rəhmətindən ümidin kəsməkdir. Üçüncüsü Allahın əzabından arxayın olmaqdır. Dördüncü, haqsız yerə adam öldürməkdir. Beşinci, valideynə asi olmaqdır. Altıncı, yetim malını yeməkdir. Yeddinci, zinadır. Səkkizinci, liva, homoseksual əlaqa. Doqquzuncu, oğurluqdur. 10-cu, faizdir, riba deyərlər. 11-ci, sehr və cadu ilə məşğul olmaqdır. 12, yalan and içməkdir. 13-cü, qeybətdir. 14, böhtan atmaqdır. 15-ci, böyük günah zülm və haqsızlıqdır. 16-cı, namazı bilərək tərk etməkdir. 17-ci, zəkatı verməməkdir. 18-ci, əmanətə xəyanətdir. 19, davamlı yalan danışmaqdır. 20, təkəbbürdür. 21-ci, paxıllıq, həsəddir.
22-ci qohumluq əlaqəni kəsməkdir. 23-cü böyük günah haram qazancdır. 24-cü böyük günah fasiqliyi və əxlaqsızlığı yaymaqdır. 25-ci böyük günah İslam düşmənlərinə yardımdır. 26-cı böyük günah rüşvət almaq və verməkdir. 27-ci böyük günah ölçü və çəkidə aldatmaqdır. 28-ci böyük günah namuslu qadınlara böhtandır. 29 iffətsizliyə baxışda israr. 30-cu şahidliyi gizlətmək. 31-ci yalan şahidlik etmək. Yəni yalan şahidlik etmək. 31-ci günah yalan şahidlik etmək. 32-ci günah müqaviləni pozmaq. 33-cü günah tərəzidə haqsızlıq. 34-cü ictimai fitnə yaymaq. 35 qəlb qırmaq, xüsusilə möminin qəlbini. 36 dinin hökmlərini məxsərəyə qoymaq. Yəni insan onu məsxərə edir. Quranda da bu barədə ayələr var. 37-ci böyük günah içki və şərab maddalar. Yəni hazırlamaq, o işlə məşğul olmaq. İçki, həm içmək, həm istehsal, satmaq və s. İçki və sərxoş edici maddalardan istifadə etsən, bu böyük günahdır. 37-cisi. 38 qumardır. 39 haram mal yeməkdir. 40-cı müxtəlif növ hiylə. 41-ci qəzəb zamanı zülm. 42-ci tövbəni gecikdirmək. 43 günahı açıq-aşkar etmək. 44 günahı kiçik saymaq. 45 möminləri alçaltmaq. 46 söz gəzdirib düşmənçilik salmaq. 47-ci iffətli insana şübhə yaymaq. 48-ci böyük günah özünü günahsız göstərmək. 49 elm öyrənməyə mane olmaq. 50-ci günah böyük elm ilə təkəbbür. 51-ci əhdə vəfasızlıqdır. 52-ci ictimai malı talamaqdır. 53-cü yalancı dini iddialardır. 54 haqsız hökm verməkdir. 55-ci günah qəsdən namazı gecikdirmək. 56-cı qadın kişi naməhrəm sərhədlərini aşmaq. 57-ci böyük günah sədaqəni minnətlə vermək. 58-ci böyük günah qəlbdə nifaq saxlamaqdır. 59-cu böyük günah salihlərə düşmənçilikdir. 60-cı böyük günah Qurana hörmətsizlikdir. 61-ci böyük günah Peyğəmbər və Əhl-i Beyt əleyhissalama qarşı ədəb pozmaq. 62-ci böyük günah halal haramı dəyişdirmək. 63-cü böyük günah ictimai əxlaqı pozmaq. 64-cü böyük günah öz canına qəsd. 65-ci böyük günah günahı yaymaqla fəxr etmək. 66-cı böyük günah zəifləri əzmək. 67-ci böyük günah ailə məsuliyyətini tərk etmək. 68-ci böyük günah qardaş haqqını tapdalamaq. 69-cu böyük günah tövbə edənə mane olmaq. 70-ci böyük günah Allahın ayələrini inkar etmək. Hədislərimizdə ki 70 dənə günahlar sayılmışdır. Əziz bizim dəyərli eşidənlər, mən siz əzizlərə onların bir-bir adını dedim. Allah bu böyük günahlardan çəkinməyi, Allaha bəndəçilik etməyi, bizlərdən razı qalmağı muvaffaq eləsin. Bilməyərək günahlarımıza görə Allah Taala
İnşallah günahlarımızı bağışlasın. Saydığım günahların haqqında bir-bir növbəti söhbətlərdə izah edəcəm inşallah. Allahın güc qüdrəti köməyi sayəsində inşallah.